Şəmkir rayonunun Sabirkənd kəndində 1995-ci il təvəllüdlü iki uşaq anası Gənnərə Zahid qızı Şərifovanın qətllə yetirilməsinin bəzi təfərruatları məlum olub. Hadisə qadının ata evində baş verib. Belə ki, qadın evdə olan zaman qardaşı, 1992-ci il təvəllüdlü Şahiq Zahidovlu Şərifli ilə qısqanclıq səbəbində mübahisə yaranıb. Bu zaman qadın bıçaqlanıb. Qadın aldığı xəsarətdən hadisə yerində dünyasını dəyişib. Hadisəni törətməkdə şübhəli bilinən Şərifli polis əməkdaşları tərəfindən saxlanılıb. Qeyd edək ki, Şərifli daidlidir, bir övladı var. Faktla bağlı Şəmkir rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır.